Müqəddəs bayrağımızı şəhidimizin məzarı üstünə sərilsin və mən bütün döyüş yoldaşları adından Aqilin siz həmvətənlərinizə qarşı söz verir ki, Aqilin qisası alınacaq. İnşallah. Aqilin qisası alınacaq, qanı yerdə qalmayacaq. İnşallah. Və o azğın düşmənlərə biz layiqli cavabı vermişik, verəcəyik də. Allah şəhidimizə rəhmət eləsin. Bizim ən güclü, qüvvətli tabur komandirlərimizdən biri idi, döyüş yoldaşımız idi. Ən savadlı, bacarıqlı peşəkar hərbçilərimizdən biridir. Bəli, onu itirmək bizə nə qədər ağır olsa da, amma biz bu hərbi geyimi geyinəndə artıq kəfənimiz kimi geyinmişik. Əlbəttə ki, bu vətənin azadlığı, torpağı uğrunda ölmək də var, qazi olmaq da var, şəhid olmaq da var.